Səməd Behrəncinin Balaca Qarabalığını oxuyurdum. Ziddiyyəti ifrata çatdırmaq, katarsis üçün. Heç olmasa onun üçün ki, bu ilin bu gününü yadıma salanda təsəvvürümdə Behrəngi canlansın. Yox, bu reallıqdan qaçış cəhdi deyildi. Bu, reallığı daha güclü hiss etmək cəhdi idi. Kafkas ayağı, elə bir nöqtə var ki, ondan dönüş mümkün deyil. O nöqtəyə çatanlar azaddır. Arxın sonunu tapmaq istəyən Balaca Qarabalıq sonda dənizə gedib çıxır. Orada da həlak olur. Nahaq yerə Behrəncinin bu obrazını dünyanın ən devrimçi balığı adlandırmırlar. Türkiyədə 12 sentyabr çevrilişindən sonra bu əsər qadağan olunub. İranda isə bugün də qadağandır. O Balaca Qarabalığı necə hoydu-hoyduya salıb yolundan daşındırmaq istəyirdilər. Anası, qonşular, bütün yaşlılar. Onunla getmək istəyən başqa balıqlar isə təhlükəli olmasaydı biz də qoşulardıq, deyirlər. Sonunda Balaca Qarabalıq yola tək çıxır. Çünki çıxmaya bilməzdi. Bu əsər uşaq ədəbiyyatıdır, həm də hər yaş üçündür. Bu janrda o, Saint-Exupéry'nin Balaca Şahzadəsi ilə bərabər çox-çox qiymətlidir. Çoxdan çiklənmiş, üfunətli arxda mövcudluğundan fəxarət duyan Azəri toplumu ilə müqayisədə Behrənginin cızdığı balıq sürüsü daha kamil görünmürmü? Həmişə inanmışam ki, deqradasiyadan deqradasiyaya fərq var və bugün itaətə daimi boyunduruğa, qul statusunu yenidən legitimləşdirməyə ya sükutla, ya maaş almağa gedirmiş kimi ya biganə, ya da donquldanaraq gedənlərə Behrəncinin onsuz da hamımız öləcəyi, ancaq baxır necə. Sözlərini xatırlatmaq bozbaş müğənnisindən muğamat istəməyin oxşarı deyilmi? Vargas Llosa'nın Dominikan diktatoru Trujillo'dan bəhs edən Keçinin Bayramı əsərinin Azərbaycanla bu qədər səsləşəcəyinə 15-20 il əvvəl heç kim inandırmaq olmazdı. O vaxt ki, çoxları özlərini Balaca Qarabalığa bənzədib, arxda oturub, dənizdən danışırdı. Ancaq o, yer dəyişməsiz bir trayektoriya idi. Artıq hər yer çəpərlənib və yaşlılar balacaları istənilən arzunun və hərəkətin təhlükəli olduğuna inandırmağa çalışırlar. O, Balaca Qarabalığı haqda qoca bir balıq nəvələrinə danışırdı. Bu, tarixi yaddaşdır. Devrimçiləri yaşatmaqdır. Balacalara nümunə verməkdir. Bizdə heç vaxt bu cür nümunələr nağıllaşmayıb və yaddaşlara köçürülməyib. Bu da bugünümüzün bir səbəbidir. Keçmişini unutmağa çalışan, bugününü təhlil etməyən və sabahdan heç nə gözləməyən toplum nəinki mövcud ola bilərmiş, hələ üstəlik bu cür mövcudluğa etiraz etməyib, on illərlə yaşayarmış da. Heç nəyi olmayanlar başqalarından daha erkən səs verməyə gedərmiş. Bilərək ki, səs verməklə öz lümpenliyinin müddətini uzadır. Səs verməyə getməyən, getməməklə işini bitmiş sayarmış. Və onların da üzərində demonik bir qüvvə ki, işi gücü yalan, nəfəsi saxtakarlıq, bildiyi həqiqətsə, dolanışıq səviyyəsinin yalanının səviyyəsi ilə düz mütənasibliyidir. Göbbels, Führer desə ki, 2 dəfə 2 daha 4 eləmir, deməli eləmir. Yazan vaxt, George Orwell, azadlıq 2 dəfə 2-nin 4-ə bərabər olduğunu söyləyə bilməkdədir, yazırdı. Həmişə demişəm ki, Orwell böyük realistdir. Nə vaxtsa Haiti-də diktator Ata Duvalye'nin prezident seçkilərində bülletində böyük hərəflərlə onun zərrəbinlə görünəcək ölçüdə isə rəqiblərin adları göstərilərmiş. İndi bizdə əsas bən dırnaq arası həll edilib. Demokratiya yəqin buymuş və Balaca Qarabalıqdan onun final hissəsi. Burada qoca balıq nağılını bitirdi. Üzünü 11.999 nəvə və nəticəsinə tutub, dedi. Daha yatmaq vaxtıdır, balalarım. Gedin, yatın. Nəvə nəticələri ondan soruşdular. Nənəcan, axı sən Balaca Qarabalığın başına sonra nələr gəldiyini demədin? Qoca balıq dedi. O da sabahki gecəyə qalsın, balalarım. Artıq yatmaq vaxtıdır. Gecəniz xeyrə qalsın. 11.999 bala balıq bir ağızdan gecəniz xeyrə qalsın, dedi. Və yatmağa getdi. Nənəni də yuxa apardı. Balaca qızıl balıq isə nə qədər çalışdısa yata bilmədi. Sübhədək dəniz barədə fikirləşdi. Səhərədək yatmayıb dənizi düşünən o balaca qırmızı balığın yetişməsi üçün Balaca Qarabalığın ölümü və qoca balığın nəvələrinə hekayət danışması gərəkdir.